Azərbaycan Boeing 737 MAX 8 təyyarələrinin alışı üzrə sazişə dəyişikliklər edir. Azaldan bildirilib ki, laynerların əldə olunmasına ən azı 5 il sonra 2024-cü ildən başlanılacaq. Bu müddətdə Boeing 737 MAX 8-in texniki imkanlarının və təhlükəsizlik məsələsinin aydın olacağı tam şəkildə bilinəcək. Qeyd edək ki, Azərbaycanın Silkway Airlines şirkəti və Boeing korporasiyası 2017-ci ilin aprelində 10 ədəd Boeing 737 MAX 8 təyyarəsinin alışı üzrə saziş imzalayıb. Sənədin ümumi dəyəri təxminən 1 milyard dollara bərabər olub. Xatırladaq ki, bu ilin martında həmin model təyyarənin Efiopiya üzərində qəzaya uğraması nəticəsində 57 nəfər dünyasını dəyişib. Bundan sonra bir çox hava şirkətləri, eləcə də Azal adı çəkilən model laynerdən imtina edib.